Bölgələrdə və paytaxt Bakıda yağan aramsız yağış itkisiz ötüşməyib. Oxaz xəbər verir ki, paytaxtın Sabunçu keçidi adlanan ərazisində tunelə su dolması nəticəsində 2 nəfər suda boğularaq ölüblər. Xatırladaq ki, həmin tuneldə Ford markalı avtomobil də batıb, su basmaya məruz qalmış tuneldə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən 1976-cı il təvəllüdlü Şirinov Elnur Faziloğlunun cəsədi suyun altından çıxarılaraq aidiyyəti üzrə təhvil verilib.